Prezident İlham Əliyev Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin əməkdaşlarının təltif edilməsi haqqında sərəncam imzalayıb. Pravda.az xəbər verir ki, sərəncamı əsasən Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin 15 illiyi münasibətilə Azərbaycan Respublikasında gender problemlərinin həlli və sosial yönümlü siyasətin həyata keçirilməsi sahəsində səmrəli fəaliyyətlərinə görə aşağıdakı şəxslər təltif ediliblər. Tərəqqi medalı ilə Əliyeva Kamilə Ağadadaş qızı, Sadıqova Zülfiyə İsa qızı, dövlət qulluğunda fərqləməyə görə medalı ilə Alışanova Şöylə Tofiq qızı, Haqverdiyeva Kamalə Kamil qızı, Həsanov Zöhrab Məhyəddin oğlu, Məmmədov Seymur Qurban oğlu. Vətən müharibəsində itkin düşən daha bir hərbçimizin şəhid olduğu xəbəri gəlib. Axar.az xəbər verir ki, 2000-ci il təvəllüdlü şəhid əsgərimiz Rəcəb İsmayılov Nəcəfoğlu İmişlinin Əliqullular kəndində torpağa tapşırılıb. Qeyd edək ki, əsgərimiz oktyabrın 30-unda Laçın rayonunun Güləbird kəndi uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksəlib. Qəhrəmanımızın ölümündən sonra cəsur döyüşçü və Qubadlının azad olunmasına görə medalları ilə təltif olunub. Allah rəhmət eləsin. Türkiyənin İstanbul şəhərində Azərbaycan küçəsinin açılış mərasimi olub. Axar.az xəbər verir ki, şəhərin Sarıyer rayonunda Cendere küçəsinin adı dəyişdirilərək Azərbaycan küçəsi adlandırılıb. Bununla bağlı açılış mərasimi keçirilib. Tədbirdə küçədəki başkonsulumuz Nəminə Mustafayeva da iştirak edib. Qeyd edək ki, bu küçənin Azərbaycan adlandırılmasına ötən ilin iyulunda İstanbul Böyükşəhər Bələdiyyə Məclisi tərəfindən qərar verilmişdi. Erməni tərəfi hələ də Murov silsiləsi istiqamətində vuruşan itkin düşmüş Azərbaycan hərbçilərinin basdırıldığı yerləri və ya olduqları yerləri göstərməkdən imtina edir. Axar.az xəbər verir ki, bu barədə Telegramda Kalibr səhifəsi məlumat yayıb. Mövsüm sərt hava şəraiti, dağlıq ərazi və ən əsası minalarla dolu böyük bir ərazi axtarış missiyası üçün problemlər yaratmağa davam edir. Buna görə də erməni tərəfinin bizim ərazimizdə cəsədlərin axtarışını aparmasına qadağa qoyulması ilə bağlı bütün suallar Ermənistanın hərbi siyasi rəhbərliyinə ünvanlanmalıdır. Ya mina xəritələri və qəhrəmanlarımızın basdırıldıqları yerlərin dəqiq koordinatları, ya da hərə götürülməmiş erməni silahları azad edilmiş torpaqlar üçün gübrə rolunu oynamağa davam edəcək kalibrdə qeyd olunub. Azərbaycanda koronavirusa qarşı vaksinasiyanın birinci mərhələnin növbəti addımı kimi 65 yaşdan yuxarı vətəndaşların peyvəndlənməsinə başlanılacaq. Bunun üçün xüsusi qeydiyyat mexanizmi yaradılıb. Axar.az xəbər verir ki, bu barədə reportun sorğusuna cavab olaraq Nazirlər Kabinetindən bildirilib. Qeyd olunub ki, fevralın 5-dən etibarən 65 yaşdan yuxarı vətəndaşlar qeydiyyatdan keçiriləcək. 65 yaşdan yuxarı qeydiyyatdan keçmiş hər bir vətəndaşa SMS məlumat göndərilərək peyvəndləşməyə dəvət olunacaq. Fevralın 8-dən başlayaraq bu yaş qrupuna aid olan vətəndaşlara peyvənd vurulacaq. Ölkədə bu kateqoriyaya aid olan təqribən 700 min vətəndaş var. Təəccüblü heç nə yoxdur. 10 noyabr tarixli bəyanatın müvafiq bəndinə əsasən Ermənistan işğalçı qoşunlarını Azərbaycan torpaqlarından çıxarmalıdır. Bu sözləri Axar.az-a ehtiyatda olan polkovnik Şair Ramaldanov Ermənistanın 9K-33 OSA, 9K-35 Strela 10, özü yeriyən zenit raket kompleksləri və 9K-38 İqla zenit raket kompleksindən ibarət sistemlərini Xankəndindən çıxararaq Gürüz şəhərinə aparması haqda yayılan xəbərləri şərh edərkən deyib. O bildirib ki, Xankəndidən çıxarılan hava hücumundan müdafiə sistemləri Ermənistana məxsus deyil. Çünki Azərbaycan ordusu 44 günlük müharibə zamanı düşmənin hava hücumundan müdafiə sistemini tam darmadağın edib. Çox güman qeyd olunan texnikə keçmiş Dağlıq Qarabağ Respublikasında istifadə edilməyən və ya müharibədən sonra hansısa yolla əldə etdiyi texnikadır. Bütün hallarda fakt təsdiqlənərsə, bu, Rus sülh məramlarının məsuliyyət zonasında qanunsuz erməni hərbi texnikasının çıxarılması deməkdir. Əslində buna məcburdurlar. 10 noyabr bəyanatına görə Azərbaycan ərazisində heç bir kənar ordu və ya hərbi birləşmə qala bilməz. Polkovnik onu da qeyd edib ki, bəyanatın məlum bəndinin Azərbaycan ərazisindən erməni hərbçilərinin çıxarılmasının icrası tədricən baş verir və davam edəcək. Bildiyimiz kimi, Azərbaycan 10 noyabr bəyanatından sonra ərazisində qalan erməni silahlarını terrorçu elan edib. Ona görə də bu qanundan kənar birliklərin yaza qədər ərazidən çıxarılmasını müşahidə edəcəyik.
Ermənistan parlamentinin növbədən kənar iclası heç də sakit keçmir. Yetərincə sərt çıxış edənlər var. İşıqlı Ermənistan partiyasından Taron Simonyan da həmin sıradadır. Müxalifətçi hakimiyyətin, o cümlədən başnazir Nikol Paşinyanın ünvanına kəskin ifadələr işlədib. Yeni Sabah.az xəbər verir ki, Simonyan diqqəti bölgədə baş verənlərə çəkib. O Paşinyan hakimiyyətini səriştəsiz addımlarla qınayıb. Belə təəssürat yaranır ki, sentyabrın 27-sinə qədər məhz Ermənistan bölgədə iqtisadi, ticari əməkdaşlığa, inkişafa əngəl olurmuş. İndi mənim bir çox həmkarlarım bu zalda olanlar da hesab edir ki, hər şey bitib, daha sürf bölgədə yeni təhlükəsizlik sistemi, ticarət, iqtisadi əlaqələrin inkişafı haqda danışmaq olar. Halbuki Azərbaycan hələ də əməliyyatları davam etdirir. Ümumiyyətlə Simonyan Azərbaycan bizim ölkə hakimiyyəti barədə də sərt danışıb. Onun çıxışından belə qənaətə gəlmək olar ki, deputat məğlub olduqları qonşuya güvənməməyə tövsiyə edir. Gəlin indi onu müzakirə edək ki, Azərbaycanla necə ticarət əlaqələri quracağıq, yolları necə açacağıq. İrəli sürülən siyasətdə heç bir milli təəssübkeşlik görmürəm. Əməliyyatlardan sonra Ermənistan hökumətindən yalnız bir nümayəndə Qarabağda olub. Azərbaycan prezidenti Şuşaya gedir. Paşinyan isə Xankəndiyə səfərdən çəkinir. Bu müddətdə Ermənistan hökumətinin maliyyə dəstəyi ilə Qarabağda bir evdə inşa edilməyib. Taron Simonyanı narahat edən əsas məsələlərdən biri də odur ki, Ermənistan hökuməti Qarabağda itirilən ərazilərin geri qaytarılması haqda danışmır. Müxalifətçi həmişə mətbuatda döyüşkən ovqatın yuxa çıxmasından giləylənir. Onun parlamentdəki çıxışı da bu əhvaldan uzağa getməyib. Parlamentin iclası sonuna qədər gərgin keçib. Məhkəmə kodeksinə düzəlişlər qəbul olunub. Amma bu dəyişiklik cəmiyyətdə birmənalı qarşılanmır. Belə addımlar hakimiyyətin alternativ fikri boğmaq planı kimi qiymətləndirilir. Simonyan Panoramaya da deyib ki, hakimiyyətin bu qədər problem fonunda məhkəmə kodeksinə dəyişiklik sevdasında olması təəccüb doğurur. İşıqlı Ermənistan partiyasının nümayəndəsi Ermənistan hökumətinin səmimi davranmadığını düşünür. Ümid edirik ki, bu vacib addım silahlara, nəzarətin gücləndirilməsinə və qlobal təhlükəsizlik çağırışlarına qarşı mübarizədə kömək edəcək. Axar.az xəbər verir ki, bu sözləri Türkiyə Xarici İşlər Nazirliyinin rəsmisi Hami Aksoy, ABŞ-la Rusiya arasında imzalanan START 3 sazişinə münasibət bildirərkən deyib. Aksoy sözü gedən sazişdən dolayı məmnun olduqlarını və dəstəklədiklərini söyləyib. Avstriya Azərbaycanın azad edilmiş ərazilərində layihələrdə iştirak etmək üçün müxtəlif variantlar görür. Axar.az xəbər verir ki, bu barədə Avstriyanın Avropa və Beynəlxalq İşlər Federal Nazirliyində məlumat verilib. Qeyd olunub ki, Avstriya çoxlu sayda müəssisə və mütəxəssisə malik olan iri bazar iqtisadiyyatıdır. Avstriya mədəniyyət və milli abidələr sahəsində çoxilli təcrübəyə malikdir. Hər bir ölkə öz irsinə diqqət ayırır, amma bu Azərbaycanda xüsusi yer tutur. Ziyan dəymiş və ya dağıdılmış mədəni irsin restorasiyası, konversasiyası və rekonstruksiyasına gəldikdə qeyd etmək lazımdır ki, Bakıda İçəri şəhərdə müxtəlif məscid, hamam, şəhər divarları və qız qalası üzərində Avstriyalı mütəxəssislər işləyir. Azad edilmiş rayonlarda ziyan dəymiş şəhərlərin çoxluğunu nəzərə alsaq, təbii ki, görülməli çox iş var. Bundan başqa nazirlikdən əlavə ediblər ki, 2021-ci ildə Azərbaycanla Avstriya arasında əməkdaşlığın prioritetləri ölkələrin uzun müddət birgə qət etdiyi sahələrdə aparıcı sektorlarla investisiyalar, islahatların davam etdirilməsi və investisiyalar üçün hüquqi bazarın gücləndirilməsi olacaq. Bakı-Tiblisi-Qars dəmir yolu xəttinin inşası və Marmarayın buna inteqrasiya edilməsi ilə Pekindən Londona qədər fasiləsiz bir dəmir ipək yolu ortaya çıxır. Yeni Sabah.az xəbər verir ki, bunu Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmailoğlu dilə gətirib. Qərbdən, Avropadan, həm ölkəmizdən, həm də ölkəmiz vasitəsilə Türk Cümhuriyyətlərinə və ya İrana bu şəkildə qatarlar getməyə davam edəcək. Ölkəmizdəki dəmir yolunun nəqliyyatındakı payını 20% çatdırmağı düşünürük. Ölkə içində də dəmir yolunda sıçrayış müşahidə olunur. Sürət qatarı xətlərimizi tamamlamağa çalışırıq. Sənaye bölgələrinə, limanlara, dəmir yolu şəbəkələrini bağlayıb buradakı logistika xərclərini azaltmağı planlaşdırırıq. Logistika xərcləri hazırda təxminən 25%-dir. Bu rəqəmi 10%-ə qədər azaltdıqda həm ölkəmizə, həm də xalqımıza fayda verəcək. Onun sözlərinə görə logistika sahəsindəki işlərin 11-i tamamlanıb, onun da isə iş gedir. Bakı-Tiblisi-Qars xəttində Azərbaycan-Gürcüstan-Rusiya-Qazaxıstan-Xəzər dənizi keçidləri tərəfində aktiv bir hərəkətlilik başlayıb. İranla Türkiyə arasında önəmli irəliləyişlər var.
Naxçıvan bağlantısının Qarsdan bir xətlə ayrılması üçün layihələrimiz davam edir. Burada tamamlananda fərqli bir çatdırılma marşrutu ortaya çıxacaq. Naxçıvan dəhlizi layihəsi üzərində işlər davam edir. Təxmini marşrut bəllidir. Ölkəmizdəki hissəsini bir layihələndiririk. Azərbaycan-Naxçıvan arasındakı nəqliyyat dəhlizi ilə Azərbaycan məşğul olur. Onlar da önümüzdəki həftə buraya gələcəklər. Bu mövzu yenidən gündəmə gələ bilər.